Bugün 13 Mart 2021-ci il, saat 18:30. Yaz günü olsa da əslində qış gecikib, qış getmək istəmir. Yaz da qışın gəlişindən istərsəmək qorxmaqdadır. Mən bura bu qış günündə avaraq adlanan yarımın uca zirvələrindən biri, təxminən dəniz səviyyəsindən 1500 metr hündürlükdə olan yerdəyim, böyük avaraq deyilən ərazidəyim. Burada süjetlər, maraqlı görüntülər və eyni zamanda təbiətin gözəlliyindən ilham almaq üçün buradaydım. Gəzərkən təsadüfən, yəni Ostayır və Dəlləkli kənd cəmaatından Dəlləkli və o cümlədən Daşkənd kənd cəmaatının hələ keçən ilin yayından, yayın axırından örüşə buraxdığı atları siz görürsünüz. Bu atlar deməli onların otu olmadığı üçün örüşə buraxıblar və aparmırlar da. Atlar qalıblar burada vəhşiləşiblər demək olar ki. Mən üçün təəccüblüdür ki, bunlara qurtlar, yəni canavarlar necə olur ki, bunlar canavarların dişindən xilas ola bilir. Həm də bax görürsünüz, təxminən burada haradaysa 40 cm, bəzi yerlərdə 50-60 cm-ə qədər qar var. Mən bəzi yerlərə gedə bilmədim, çünki şəpə deyirlər, şəpə vurduğu üçün yerimək mümkün olur. Olmur. Yəni, bu Keçibulaq deyilən ərazidə görürsünüz, burada atların görünüşü doğrudan da çox maraqlıdır və eksotik görünür. Atlar ağacların budaqlarına, çünki artıq yer qara büründüyü üçün onlar otlaya bilmirlər, amma bununla bərabər kol-kostan eyni zamanda ağaclar budaqları ilə qidalanırlar. Amma atlar artıq tük bitiriblər, onlara qış çiləsi də heç nə etməyib, amma bu atlar bir olduğu üçün qurt sürürlər bəzi yerlərdə mən onların izlərinə də rast gəlmişim. Görürsünüz, atlar artıq vəhşiləşmiş vəziyyətdədir. Mən biraz da irəli getmək məcburiyyətindəyim. Hətta burada çox qəribədir ki, atın dayçası da burada. Salamatı, şükür Allaha. Allah qurtlardan ayğır, görürsünüz, ayğır. Bu atları qoruyan əslində ayğırlardır. Ayğırdır. Onların bir ayğır olması, bir əslində iki dənə ayğırdır. Bu da deyəsən qatırdı. Bu axırıncı qatırdı. Çox təəccüblüdür ki, qatır bu atların əhatəsində salamat qalır. Çünki qatır əfəl olur. Əfəl olur. Allah özü qurusun. Kənd cəmaatının indi at kəndçi üçün bir kəndlinin üçün at almaq da yəni az pul məsrəfi tələb etmir. Hə, görürsünüz, bax o at, doğrudan atlar yerdə qar yeri örtdüyü üçün yorğanı ilə atlar o budaq, ağacların budaqları ilə qidalanır.